Sabahınız xeyir olsun. Bugün çox qısa bir fikirlə bölüşəcəm, amma məncə çox vacibdir ki, biz bir daha bunu eşidək. Amma mən bilirəm ki, biz hamımız bunu bilirik. Amma yenə də. Bu yaxınlarda bir Hristiyan saytındaydım və orada bir müəllifdən bir məqalə yazılmışdı və adı John Bloom'dur. Və bir cümlə mənə toxundu. Orada yazılıb ki, Allah bu hansısa konsepsiya deyil, amma diri olan şəxsdir, hansı ilə ki biz ünsiyyətdə olmalıyıq. Və doğrudan baxsaq biz, dinlər doludur bu cür yanaşmayla, hansısa qaydalar, əmirlər, nəsihətlər, hansısa konsepsiya var Allah haqqında. Və Allah bu cürdür, bu cürdür, bu cürdür, Allah belə deyib, belə deyib, belə deyib. Və biz özümüz də bundan tez-tez rastlaşırıq, tez-tez danışırıq bu haqqda. Eləcə də başqa dinlərdə və bu sanki hansısa bir konsepsiya, hansısa bir anlayış bizdə yaranır Allah haqqda və biz deyə bilərik ki, okey, mən bu anlayışa xidmət edirəm. Mən bu yolu tuturam. Amma necə vacib o sözdür ki, Allah diridir. Bilirsiniz, çoxlu-çoxlu bəndlər bugün tapdım. Harda ki, Bibliya doğrudan bir daha və bir daha təkrarlayır. Diri olan Allaha. Diri olan Allaha. Azərbaycan dilində bəzi bəndlər yazır var olan Allaha. Amma orijinalda bilin ki, həmin o var olan sözündə əhdi-cədiddə işlənilən o var olan Allaha yazılanda orijinalda həyat sözü var. Həyat sözü. Diri, onda həyat var. O canlıdır. O bugünləri nəyləsə məşğuldur, o nəsə eləyir, o həyatla boğulur, o şəxsdir. Və bu sadəcə hansısa konsepsiya deyil, sadəcə hansısa anlayışların birləşməsi deyil. Amma gəlin doğrudan oturaq və 30 saniyə, bəlkə bir dəqiqə düşünək. Və dua eləyəndə doğrudan diri olan şəxsə müraciət eləyək. Düşünək onun bu diri olması haqda. Çünki bilirsiniz doğrudan 1-ci Timofeyə 6:17, 1-ci Timofeyə 4:10 deyir ki, biz diri olan Allaha güvənək. 1-ci Saloniklərə 1:9 deyir, diri olan Allaha xidmət eləyin. Romalılara 9:26 deyir, diri Allahın övladları adlanacaqsınız. Daniel kitabı Əhdi-Ətiqdə 6:26, ümumiyyətlə 6-cı fəsil, o vaxt ki, Dari Padşah görür ki, Allah xilas elədi Danieli, o deyir, o hətta yazdı bir qərar ki, deyir, hər kəs diri olan Allaha səcdə qılsın. Diri olan Allaha, o rastlaşıb Allahın həyatı ilə, Allahın fəaliyyəti ilə. O gördü ki, Allah bu gün də yaşayır ki, öz insanlarına kömək eləsin, öz insanlarını xilas eləsin, öz insanları ilə ünsiyyətdə olsun. Zəbur 84 deyir, mənim ürəyim dartır məni. Diri olan Allahla ünsiyyətə. Gəlin bugün düşünək bu haqda. Allah diridir bu günləri və o danışmaq istəyir. O danışır indiyə kimi. O danışmaq istəyir. O nəsə eləmək istəyir. Gəlin, həssas olaq buna. Amin.